Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yaşayışlı evlə gəlmişəm sizi tanış eləməyə. Yəni hazır gir yaşa evdir dəyərli izləyicilər. Gir yaşa ev. Abşeron rayonunun Məhəmmədi qəsəbəsində mərkəzi kanalizasiyası. 1.5 sot torpaq sahəsində 3 otaqlı 85 kvadrat, bax kombi radiatorları, bax krosun aparatına kimi pərdələri, mətbəx mebeli, otağın birinin yataq dəsti, hamısı da evdə qalmaq şərti ilədir. 3 otaqlıdır. Evin fundamenti kəməri qoşadaşla tikilən evdir. Rahatcasına da bir maşın həyətinə daxil olur. Dəyərli izləyicilər, həqiqətən də çox quru bir ərazidir. Bax göstərməyimin səbəbi odur ki, yəni heç bir nəmişliyi yoxdur. Sənədi də torpağın da evin də kupçası qiyməti 65 min manatla satışa çıxır. Real müştərilərimizə inşallah ev yiyəsi tərəfindən endirim də olacaq. Sizi evlə tanış edim. Bax bura evin koridoru. Yəni yaşayışlı evdir. Gir yaşa evdir dəyərli izləyicilər. Bax bura evin mətbəxidir. Bura birinci yataq otağı. Bax burada gördüyünüz kimi bax taxta qalır, pərdələr qalır. Kondisionerdir. Hamısı qalmaq şərti ilədir. Bax bura sanitar qovşağı dəyərli izləyicilər. Yeri də isti poldur. Bax burada ikinci yataq otağı, evin dediyim kimi pərdələrinə kimi evdə qalmaq şərti ilə satılır. Bax burada qonaq otağıdır dəyərli izləyicilər. Yəni hazır gir yaşa yaşayışlı evdir. Sənədi də super sənəddir. Yəni paket kupça evi aldın, çox rahatçılıqla evə qeydiyyata da düşə bilirsən. Nömrəm səhifəmdə qeyd olunub. Şifahi də nömrəmi sizə deyəcəm. 055 678 85 58 nömrəsi ilə buyurub əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, Allaha əmanət olun. Bir də ki, dəyərli izləyicilər, bax gördüyünüz kimi təzə tikilən evlərdir. Kimə hansı cür ev lazım olsa, nömrəmlə əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, Allaha əmanət olun.